İnnama bir təbirdir. Kəlimənin mənasını münhəsir edər. Yəni, innama şəkilçisi ədatıyla başlayan ərəb cümləsi cümlənin tərkibindəki mənanı münhəsir edər. Bu mənada ki, məna budur, bundan başqa heç nə deyilir. İnnama yuridullah liyuzhibə ənkumur ricsə əhləl beyt ayədir. Görsən, innama ilə gəlir. Budur və bundan başqa bir şey deyildir ki, Allah siz əhl-i beytdən hər bir eybi nöqsanı təmizləmişdir. Sizi tərtəmiz qərar vermişdir. Al, dəyişə bilərsənmi? Münhəsirdir. Ləkə yapışdıra bilərsənmi? Ha? Çox da çalışmışsınız. İmamı öldürən adam adına ləkə yaza bilməz. Özünü öldürüb adını zədələyə bilməz. Zədələmişsiniz də, amma şükür Allaha bax. O Mövlanın aşiqləri hələ bundan sonra neçə-neçə nütfələrdə yaşayır gələcək. Bir döyüşlərin birində İmam Əli əleyhissalam baxdı. Biri ona dedi ki, nə qədər, niyə belə az adam var məsxərə kimi, filan kimi. Əmirül Möminin dedi, bizim ordumuz bitməz ki. Biz Əhl-i Beytin ordusu, əskəri dünya durduqca nütfələrdə yaşayırlar. Bunlar bizim, sizi deyir, qardaşlarım.